علی فصاحت، علی بلاغت، علی کرامت مولا. بارئ الخلائق اجمعین، باعث الانبیاء والمرسلین، ثم الصلاة والسلام على سيدنا ومولانا أبي القاسم محمد. اللهم صل على محمد محمد آله الطيبين الطاهرين المعصومين، ولعنة الله على أعدائهم أجمعين. من الآن إلى لقاء يوم الدين. اللهم كل وليك الحجة ابن الحسن صلواتك علي وعلى آبائي في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا الدليل وعينا حتى تسكنه أرضك طوعا أتمتعه فيها طويلا وهب لنا رأفته ورحمة ودعاءه وخيرا ما ننال سعة من رحمته وفوزا عندك واقبل علينا بوجهك الكريم برحمتك يا أرحم الراحمين. سلامتی سرورمیز مولامز آقا امام زمان علیه السلام صلوات ثانی علیه. اللهم صل علی ارواح طیبات محمد و آل محمدی صلوات نیاده بیا. اللهم صل علی محمد و آل محمد. ارواح جمیع انبیاء، اولیاء، اوصیاء، شهدا، صدیقین، صالحین صلوات نیاده بیا. ارواح اسرا و شهدای کربلانی صلوات نیاد علیا. اللهم صل علی محمد و آل محمد. ارواح جمیع مؤمنین و مؤمنات، علما، سادات، فقها، بد وارث، بلا وارث، خصوصاً اساتیدلرین روحین، شهدالرین روحین، حضرت امامون روحین صلوات من یاد ایلیا. ما صلی اللہ محمد. سلامتی علمای اعلام، اساتید، مراجع ازام، السلامتی خاطر، خانواده اون سلامتی خاطر، خصوصا سلامتی مقام معظم رهبری جلب توجه امام زمان صلوات احسان له. اللهم صل علی محمد آل محمد. عرض اولنده چی جره
insan öz hüviyyəti vücudisinə mərifət tapa. Ki hədisdə də bəyan olunubdi, mən ərəfə nəfsə fəqəd ərəfə Rəbbə. İnsan öz hüviyyəti vücudisini tanısə, öz əndazəyi vücudunə mərifət tapsa, öz müəmmayı vücudunu həll eləsə, bu insan ərəfə Rəbbə, Allahı da tapar. Hüviyyəti vücudi insan Allahdan ayrı deyir. Mənayı insan peyvənd tohiddə xülas olur. Ərz olundu ki, Aşura hüviyyəti vücudi insanı bəyan edir. Ki insan kimdir? Adəmiyyət insanı zuhurə gətirir. Ki insan özün tanısın, mən kiməm? Ərz olundu ki, dünyada çoxları insanın barəsində izhar-ı vücud nəzər eləyiblər, danışıblar. Amma hər kəs öz eynəçi ilə, yəni hər kəs öz xislət-i vicəcisi ilə, biri görə isən əsir-i riyasət deyir insan, yəni riyasət tələb. Biri görə isən əsir-i şəhvət deyir insanı məna eləyəndə deyir mövcud-i şəhəvi. Biri əsir-i təmə deyir insanı məna eləyəndə deyir təmmə. Hər kəs öz eynəçi ilə insanı təfsir edir. O kəs insanı təfsir edə bilər həqiqət insanı, hüviyyət insanı ki, məhdudə aləmi təbiyyətdən çıxmış ola, bir dəricə aləmi qeybidən onun üzünə açılmış ola. Və illa əgər istəsəy məhdudə aləmi təbiyyətdə danışaq, və qovlu məruf, həmmam zənanə əst cəhanə suxən pus. Dünyada o qədər qar qursalan vardı, pus söz danışan vardı. Əgər insan özün tanımaya, dürüst tanımaya, tamam təlaş insan olay ixladı fil ərz. Yəni, yerdə məhv olayıq, özün istəyir yerdə xulud eləyə. Təbiri Qurandır, əxlədə iləl ərz. Pərverdigar aləm bir dastan bəyan eləyik, ad aparmıyıq. Bir insanın barəsində bəyan eləyik, لُشَيْنَا لَرَفَعْنَاهُ بِهَا وَلَاكِنَّهُ أَخْلَدَ إِلَى الْأَرْضِ وَاتَّبَعَ هَوَاهُ بعد بگوری فَمَثَلُهُ كَمَثَلِ الْكَلْبِ إِنْ تَحْمِلَ عَلَيْهِ يَلْهَثُ أَوْ تَتْرُكْهُ يَلْهَثُ حدیثته دی بو بلعم با اوراد دانشمند مسیحی Danışmənd Yahudi, qovm-i Yahudun içində bir sahib-i elm imiş. Əgər insan hüviyyət-i vücudusunu tapıya, elm-i insanda sərf-i aləmi təbiyyət olmalıdır. Dastanı açım. Pərverdigar aləm burayı bələm bağıra özü xarab elədi. Bayın ki, danışməndi idi, amma elmindən bəhrə götürmədi. لُشَيْنَا لَرَفَعْنَاهُ بِهَا Əgər məşiyyəti biz təəlluq tapsaydı, ona da rəfət verərdi, amma rəfət vermədi. Çünki bu aləm
خانه رفعت دی. حضرت ادریسه رازه بوری رفعناه و مکانن علی یا ادریسی اجهدیم حدیث وارموزده ایسا تشیل ادریس دالم حق جدی بده و انبیا و پیغمبرلردن دی چی خاص مرتبه وارده رفعت وارده الله بوری رفعناه و بها رفعناه و مکانن علی یا اونه بیر اوجه مکان آپارده او مکان چی فیزیکی مکان دیگه که مثلا انسانو بردان گتره اوریه قویلر بی طبقه دن آپاره بو ایکیمزی طبقه قویلر او سیر روحی آدمیدی تطور روحی آدمیدی که انسان روحم متحول اولی مراحل و مراتب روح انسان سیر الی عالم بالایه چی پیغمبره نسبت دا الله بوری و رفعنا الله که ذکرش تعالی انسان از بی بحث دیم آیات روایات راضی به درجات انسان حتی نردبان ایمان دیلیب دوشو اون پله دی ده همون پلیه چاتمه ایبسن کامل دویسن ناقص دی انسان نقصان دا مانه فیض دی فیض کامل انسان اللهتان علا بلمی تا انسان دا نقصان وارده کامل تمام الفیض دی یعنی تمام القابلیت دی برای فیض اللهتان علا بلی داستان بلعم با اورا بودی بیر ایده پولداران جبارین حاکمان بنی اسرائیل حاکمان زمان که موسانون وجودینن از موقعیتلرین خطرده گردیلر موسانون علیهینه توتیلدیلر حتی اللهم پیغمبرن علیهینه قصه سامرادی سامریدی بی باب دا بود علمی ده جدی مثلا شبهیه دوشه نفسونی الله دی قصه بلعم با اورادی علمونی الله دی قصه قارون دی پولونی الله دی الله بیزه قصه کتابی یازمی با مسلمانلار عزیزیم الله بیزه قصه کتابی یازمی اگر هر پیغمبرین قصه‌سین یازیدی هر اسی بی نیچه کتاب اولاردی نوحی که 950 یل پیغمبری یلی با عالمده هر ایلینه بی 10 صفحه یازیسیدی نقدر اولاردی هر جنینه بی صفحه یازیسیدی نقدر اولاردی فقط بی اشاره وری او اندازه ای که بشر متذکر اولا او اندازه ای که بشر سوزی آلا الله بوری چی انقلاب توحیدی اولدی و انقلاب توحیدنون قباغنده اگر نفسون پاچ olmasa توغیان الیجیسن هوای نفسون علمون ده اوسا سنی اوینادacak مگر اینکه مخلص اولا انسان مراقبت نن ولو عالم اولا انسانا خطرده دی دائم گره حزنن مراقبت الیه پول قارونون پولی موسا کمی پیغمبرون قباغنده قارونو گویدی حالا بلعم با اورا بعد از آنی که موسادن جبارین زمان شکست یدیلر که جلدی 13 بهار الانواردا مرحوم علامه مجلسی بود جریان نقللی جلدیلر بلعم با اورادن کمک حالالار موسانی شکست ورمیه بلعم با اورادن میندی اولاغن چکتی موسانن قباغنه نیه استیدی من دوارم من میلیاردها انسان بو منیت طبیعیسنون باشنفرانی همه قاچی 6 میلیارددان متجاوز انسان همه در حال دوندگی دی همه قاچی اما آیا قاچماغنن حاصل گتریب بیچیب عمرنن محصول بیچمیب دی محصول گتره بیلمیب دی
Niyə? Çün məni təbii insanları qaçırdı, məni xiyali, məni vəhmi, nə məni həqiqi. Vaxtı məni vəhmi qaçırdı, insan məsti cami xiyaldır, məsti cami təvəhhumdır, məsti cami şəhvatdır, məsti cami təmədir, məsti cami ləzzətdir, məsti cami xudbinidir, məsti cami xudxahidir. Hezaran qissə oxu ki ilə bu babıda. Tarix zindəci insanda və öz gözümüzlə də müşahidə edirik. Bəşər nə əndazə elmi də pişrəft edib. Əl dayanıq. Amma bəşər nə əndazə hüviyyətin tapıbdı. Uşaqdı bəşər. Oley, buzurqan kudəkünuma, kudək sifət, kudəkan buzurqünuma, uşaqdılar gözümüzə böyük görsənilər. Sinniləri böyüdü, amma aləmi həqiqətdə uşaqdılar, kudək sifətdilər. Çün öz dalı sicət qaçıb, öz nəfsinin dalı sicət hasilə çatanda heç hasili bəşər ömründən görməyibdi. Bu qoli, yeki az tarix nevislərdən birini nəql eləyim, bir gözəl ibarət müvərrixlərin birindən gördüm, qəşəy bir cümlə xoşumə gəldi. Deyib, bəşər nə qədr ac qalmağına xatir tülü tarixdə ağlayıbdi. Əgər gözünün yaşın cəmləydün, nə qədr olardı bəşəri ki, acdıqdan ağlayıbdi. Diqqət eləyirsən, nə qədr tülü tarixdə bəşər təşnəcidən ağlayıbdi. Nə qədər tülü tarixdə bəşər bir xatiri qarni ağlayıbdi. Əgər o əndazə ruhinə ağlasaydı, həm dünya dünya olardı, həm insan insan olardı. Əgər hüviyyət vücudumuzə ağlayıdıq, rozəy insan oxuyuyduq, insaniyyət. Qirəz bu idi. Hətta ağlamaq, ağlamaq gərək mənadar ola. Xəndəhə, ceryəhə, hamısı gərək hesab kitabla ola, insana taali verə. Din huzurdur, din insanın xəndəsinə, ceryəsinə ki, halat insandır, mühümtərin halat insandır, ona da bərnaməsi var. Gülməklə ücəldik, ağlamaqla ücəldik insanı. Həm dünya islah olay, həm ahirət islah olay. Pəs bəşər belə xəstəcikdən sonra elmi bəşər bu əndazə pişrəft edib, amma bəşər mənəviyyətdə acdı. Qurusu nədir tamamı bəşər? Ədalətdə bəşər acdı. Hələ deyə ədalət, ədalət. Şərafət insani, izzət insani, hürriyyət insani hamısına baxıysan, yürüysən, bəşər acdı. Əli boşdu bəşərin. Pəs bəşər məhsul ömrindən, məhsul təlaşindən götürməyib ki, pərverdiqarı aləm burəy zəllə səyuhun fil həyatı dünya. Tamam təlaşı dünyada məhvulubdur insanın. Tamam işlədiyi. Xub, bələm با اورا با این چی علم وارده چچه منیت اونی رئیسن علم جده خدمتی منیت انسان میلی انسان قرار تابه میل اصالت میلی علم جده خدمتی میل انسان مگر انسان مثلا اونی رئیس جمهور المانه آدم اولی آدم اول مگر زحمت سکسن Bir dəfə bir dənə çör kişi rüfəqələrin biri deydi, Həzrəti Ayətullah Uzma Bəhcətin ruhuna bir səlavat sikr eləyəyin. Bir çör kişi Həzrəti Ayətullah Uzma Bəhcətin deyik, ətəyindən yapışmışdı,
deydi ki, mənə bir dua eləcən, Allah gözlərimi açsın. Abudu, neyini sən gözü açsın? İstəməyirsən, aləmi qiyamətdə rəis cumhurdan yuxarı olasan? Nə qədər dünyanın böyükləri var, aləmi axirətdə kiçikdilər. Çün həqiqəti vücudları kiçikdi. Kudəşdilər aləmdə. Xəlq ətfalən, coz məsd xuda, nist bağlıq, coz rəhidə az hava, buluq 15 sinnə döyür, buluq 9 sinnə döyür. Balıq o adamdır ki, həvai nəfsidən çıxa. Mümkündür 80 sinnin ola, amma balıq olmayasən. Oley, kudəkanı bozorç sal, bozorç numa. 80 sinnində, insan 80 salə. Xəlq ətfaləndə. Coz məst xuda. Gör, məst ola biləyirsən həqqə? Nist bağlıq. Kimdir buluğa çatan? O iki əlaimi buluq fikirdə yazılıb o risalədə, o öz yerində, o zahiri şəriyyətədir. O zahiri şəriyyətədir. Batində buluq tapasan, coz rəhidə az həva. Ça insan həvayı nəfsdən çıxmayıb, bağlıq döyür. Bağlıqlə xalıq danışıq. Çün ta buluq yoxundur, sənə demək namaz qılıcıdən. O həqiqət balıq olan namaz qılıbdı aləmdə. Nəyi bəşər namaz qılməyibdi aləmdə. Namazdı ha. Tamam halatında qərq tohid olmaqdı. Ki öz yerində bəhs var ki, bir bəhs olan namaza razı. Görəsən, nə əsrar var bu namazda? Ki Peyğəmbər buyur, la əşbə minəssalat. Doymayam namazdan. Nə tapıb Peyğəmbər? Və biz niyə doyuq? Niyə qalıbsan axır vəxtdə ləngan, ləngan, bir hal bir namaz qılıysan? Ha? Bir dəfə o tələbə həkimdə, xulası o əvaili tələbə həkimdə çox görmüş, amma otobus minmişdik. Ranəndə dedi, saxlayayım namaz qılmağa. Hamı dedi, yox, yox. Hamı dedi, yox. Müsəlmana. Hadi necə yox, tək qaldı mı? Da məcbur oldum o vaxt namazımı ilə orada qılam. O cür nə qılaram qılam ki, bəli, sonra da qəzasını qılam. Bir dəfə də bir mən məkandan gedəydim, söz-sözü çəkdi qədiyim də, məni bir ranəndiyə dedim, ağa, şumal xətti ilə gedəydi, məsələn, istəyidim oradan Məşhədə gedəm, Məşhəddə dərs oxuyaydım, istəyidim ki, Babılda düşəm, Babıldan gedəm Məşhədə, Xanavadə ilə. O xəttə gedəm, ya Tehrana gedəydim, ona iştibah mənləndir. Dedim, ağa, yeriz vardı, bir də xanımla məndə iki nəfər bir bahəm getməkdir, vardı yerimiz. Çıxdı oturandan sonra, bir az getdi, bu heranı tökləndə dedi, a, şeyx, icazə verir, sən nə icazə verir? Dedi, bunlar toya gedirlər, maşını dərbəst tutublar, vursunlar da, hə? Bəli, zadır. Bəli, dedim evin tiküsün, bə, bunlar toya gedirdim, niyə mənə müzahəm gətirirsən? Mərdum, bax, bata, dur, yəndir, mən burada oturum, məsiyyət eləyim, libası ruhani ilə hər nəmin olan diyor, mən niyə maşına minirsən? Sonra dalımda bir kişi vardı ki, əyləşmişdi, bir gözü də kör idi, bir qoca xanımla əyləşmişdi, yansa ya bir 50-60 sində, gördüm xanım ona de ki, yandır çubuğu, boğ bu şeyxi qabaqda. Qoymadı vurmağa canı üçün, mən Tehrana sigarla boğdular Tehrana çıxdı. Xub, salavat bər Muhammed Ali Muhammed. Bəli. Aman Muhammed. Ciddən xəlq ətfaləndə. Sinlər gedə yuxarı, amma ruhlar da tali tapıq. Canlar da meyracdədir. Hansı can meyracdədir? Bu bir matəmdir ha. Əgər düz diqqət eləyəsən, gecə günüz ağlarsan. Kim mən niyə Peyğəmbərə çatmamışam? Mən gərək Peyğəmbərin qafiləsində olam. Həm nişini Peyğəmbər olam. Ağlarsan. Yəni, bəli, əmi bağıran mindi, ulağına vurdu şallaq, ulaq yerimədi. Allah izni verməsə, ulaq yeriməz, maşin yeriməz, dərya yeriməz, ot yandırmaz. Bax cinən, dəryaya deyər, bu uşağa laylay çal cinən, Musaya laylay çaldı Rudinil. Elə yatdı, tərrəmişdi o qutunun içində. Aram, necə ananın qucağında heç o aramış olmaz.
Allah insana la ilahe çalsa bəstidə insana. Hoviyyəti vücudu tapsın, görərsən Allah da insana la ilahe çatır. Ondan deyərsən, deyilər, yav ayyatuhən nəfsül mütməinnə. Ay nəfsi ki Allah sənə la ilahe çalır, aramşə çatıbsan. İrci'i ilə Rəbbi ki raziyyətən mərziyyə. Ücəl, aləm yerindür, qeyd öz vətənüvə, qeyd Allaha. Ora çatar da insan. Və aləm belədir. İbrahimi yandırma ot. Yandırmaz. Allahın əlindədir. Bəli. Ulaq yol yerimədi. Vurdu ulağın, hətta o qəd vurdu, ulaq öldü. Rivayətdə varımız İmam Rızada buyuruyor. Heyvanatın bir iki behişdə gedəcək. Ulağı bəl'əmi ba'uradır. Bəl'əmi ba'ura cəhənnəmə gedəcək. Amma ulaq behişdə gedəcək. Bu əndazə insan suqut elər ha. Qovhər insaniyyət insan əlindən gedər. Odur Allah burayı əksər, xasir. Burayı vərş kəstətərin vücud aləmdə insan. Xasir, ləfi xosr. Əlləzine xəsiru əmfusəxum yəvməl qiyamə. İnsanlar içi və əhlihim. İnsanlar ki, həm özlərin, həm xanavadələrin ruzu qiyamətdə Allaha çatırtmayalar, onlar vərşi kəstəqani aləmdilər. Qur'an buyuruyor. Əgər özü xanavadı Allaha çatırtmadın, tacir vərşi kəstəyi aləmsən. Bəli, ulaq düşdü, qaldı, bəli, əmi bağıra yoluna idamə verdi. Ulaq dedi, mən getməyəm. Bilməyirsən, Musanın əleyhinə gedirsən, İstəyirsən, elmi dünyanın xidmətində qərar verəsən. Getdi, yala Musanı da nifrin eləydi, yala məqamı var idi. Nifrin eləyə bilmədi. Allahdan bəla nazil oldu, sağıt oldu. Amma heyin içi öləydi, onda da bir vəsiyyət elədi. İnsanın vücudunu şər tutara. Vəsiyyət bir şər. Vəsiyyəti. Dedim, Musanı istəyirsiniz, şikəs verəsiniz. Qızlaruzi, xanımlaruzi, bəzön, yollun, Musanın leşkərinin içinə bir nəfər nəstəciru billah zina eləsə, bəs də Allah hamısını məhv elər. Mömin günah eləsə, bəla nazil olar. Kafirə Allah dünyada fəqət möhlət veribdir. Ləzzətin burada qutarıq, əbədiyyət xalidinə, fi nar cəhənnəm, ora gedəcəklər. Amma mömin yox, möminə foris sili dəyər. Çünki Allah istəyir, mömini bu aləmdə təkhir edir. Bir bəzədilər bir teydadı yolu, bir xanımla, bir fərmandıhan Musa biri yapışdı, dedi, Musa, sənin Allahın bu gözəli mənə həram eləyibdi. Əncə qayqırız insanı təvəxum tutaydı, ha? Bir zaman mənə nama yazmışdı, sən dediyin, bu Allahdan mən mütənəffirəm. Ha, yoxuna gəlmək bəhsələyəm. Deyəm, o, sən mütənəffir olan Allaha mən aşıqəm. Biri də başım ver eylə. Görməyiz, Kərbəlada nə qədir neyziyə aşıqana başlar getdi. Bir oxu da aslanı, Kərbəlanı aşıq ol cinəm. Bilməyirsən, vəhmə giriftarsan. Cüm məhdudəyi aləmi təbiyyətdə xilas eləyirsən. Şəhvətüyə çatanda deyirsən, nə gözəl Allahdır. Libasa çatanda deyirsən, nə gözəl Allahdır. Maşinə çatanda deyirsən, nə gözəl. Oldu dünyada. Və dünyanın da alıq siyəcəsən, gerək hər nəyi əlindən də asla deyəsən, pəsəndəm ansıra canan pəsəndəd. Bu məqama çatasam, əgər zat-ı vücudunu tanıyasən, cəmal-ı mutləqə təvəccühün ola. Dedi ki, məsiyyət, bir nəfər fərmandihlərdən məsiyyət elədi, rivayət var. Allah taun nazil elədi, bir gecədə 70 min nəfər leşkər Musadan öldü. Musa olay olsun, İsa olay olsun əleyhissalam, məsiyyət olsa bəla nazil olacaq. Allah bu dastanı bizə demək ki, oxuyasınız, bəh-bəh nə qəşək dastan tarixdə varmış. Yox da, huşdar ol, mütəbəssim ol, bəsir ol, gözün açılsın, qoyma cami əndə fəsad rəvaç tapa, qoyma cami əndə günah rəvaç tapa, qoyma xanavadın pəlid ola. Qoyma nəslün pəlid ola. Ondan bir fərmandəhi
Leşşer Musa'da tapıldı, o fermandehi öldürdü, qabağın aldı, Allah da belanı götürdü. Ondan Allah tebareç ve teala buyuruyor, وَلَوْ شَيْنَا لَرَفَعْنَاهُ بِهَا Eğer biz isteseydü, meşiyetimiz buna təalluq tapsaydı, ücəldərdi o şəxsi, yani Bəl'əm-i Bağrani, لَرَفَعْنَاهُ بِهَا وَلَاكِنَّهُ اَخْلَدَ اِلَى الْعَرْزِ Ama özü ixlad ilə ərz elədi. Yani ixlad ilə ərz, yani insan tamam darayın toprağa xəçləmək, toprağla oynamək. Bəşər belə pişirətlə, sizi on veriyəm Allah'a, görün qeyr əz bunu budur. Tamam imkanatın, əqlin, fikrin, ehsasın, hamısın toprağa xəçləyibdi bəşər. O da bəşər aramışa çatmayibdi. Liza hadisdə var, əvvəl ki zuhur eləyəcək İmam Əleyhisselam, əqliləri dirildəcək, əxlaqları dirildəcək. Əcmə uquləhum, əqlilərim hamısını cəmləyəcək, əqli ki cəmləndi bir yerə, kamil olurdu hamımız. Bizim əqlimiz cəmdir, cəsədlərimiz cəm olur, uqulumuz mütəşəddidir. Əmir Əl-Müminin buyurdu, المجتمعت ابدانهم والغائبت انهم اقولهم عقلیلر غائب جسدلر حاضر و بنده نتیجه olmaz ki İmam Əleyhisselam hem cəsədləri cəmləyəcək hem عقلیلری cəmləyəcək ondan əkmələ əxlaqəhum tamam əxlaqları təkmil eləyəcək ondan aləm olacaq aləm insan insan qeydəcək hüviyyətinə insan özünü tapacaq bu aləmdə اخلد الى الارض بعد بوری فمثله چه مثل الکلب اونون مثله بلعم با اورانون مثله مثله ایت دی بشر جدی اولده ایت سقوط بشر بشر اگر هویت توحید سن تابیه عملی در راستای من الله الى الله علمیه نتیجه سی اولار چی فمثله چه مثل الکلب O qəs saqit olar, Allah burayı məsəldə itə bənzik. Pərvərdqari alan foş vermə ya. Biz üçün nadanlığımızdan təşəffi xatirə xatir ziş sözlər ağzımıza gəlir ki, gərək gəlməyə. Möminin ağzına gərək gəlməyə. Amma ürəyimizi aramış verməyə birinə nə ağzımıza gəlir, nisar eləyik. Əlimizə nə daş gəlir, atoy ona. Mömin Allah həqiqəti bəyan edir. Yəni qalibi vücudu, həqiqəti vücudisi istihalı oldu, çörüldü, oldu iç. Oldu nəcis, nəcasəti zatı tapdı. Və behişt mütəhərrərin yeridir, paklərin yeridir, tahirlərin yeridir, nəcisin yeridir, öyü ki behişt. Hala qulaq as Mövləvidən sənə bir şeir oxuyayım. Çox calib şeiridir. Cüstəcukun, cüstəcukun, cüstəcuk. Guftuqukum, guftuqukum, guftuqu. Axtar, dayanma, qaç, danış. Şərh-i sirri an şikənci zülf-i yar. Mu be mu kun, mu be mu kun, mu be mu, mu be mu. Cəy yoxuna, Allahın bir sıfatından aç təmaşa elə. Cəy yaruva yoxun, yaruvun başını aç bir tükünə bax. Yəni, cəmal-i pərverdiqari aləmin la əqəl bir şikənci muyuna bax. Bu aləm, Allahümme inni əsəlükə min cəmalükə bi əcməlihi və kullu cəmalükə cəmil. Allahümme inni əsəlükə bi cəmalükə kulli. O cəmalı görən həmasə yarada bilər. Həmasəsi mandiqar olar. Kərbəlada bir həmasə yaradır 70 nəfər. 70 milyon cəmlə yaradan mı? 70 milyard cəmlə imkanı yoxdur. 70 nəfər Allahu Əkbər. Çün açdılar, nə elədilər? Şərh-i sirri an şikənci zülf-i yar. Mu be mu kun, mu be mu kun, mu be mu. Aç zülf-i yara bir bax cinən. Məsli ətri yar ol cinən. Özündən çıx cinən. Ruh. رو به های و هوی و بزم کوی یار کوی یار ده های هوی ده ده رقص لیلر رو جد جنن بیر ایدلر دیار و توحید ده رقص دادلر از خود بی خود دلر سنده بو بزم جل جنن نیچون تیل رقص الان مدسا قاچیسن لح مدسنا قاچیسن بی دیار توحید ده ده رقص لیلنری گر جنن اولیا الهینی تاب اولارنی سیر لجنن رو
رو به های خوی بزم کوی یار، هایوهو کن هایوهو کن هایوهو. بله ایسا مثلا الان بو مجلس ده جمله این مناسی نمنده هایوهو هایوهو کن هایوهو کن هایوهو. بیدن روز اخنه هایوهو ساله ایسن، یعنی دیار بزمیاری من ده ایستیم، ابا عبدالله حسین دیار من ده ایستیم. کل یوم آشورا و کل ارض کربلا. الله اکبر بابا جرتزانی چه اولسن بو مجلسته یالی چی گلیسن بیلمیسن چی جوینن یردین یرنن یردین. های هو کن های هو کن های هو. عالمده بی های هوی ده سال ده سن نماز قلماغ های هوی سالماغ ده. جمعیتا جدیسن چوخ های هوید لیزا ارزشی جدی یخاره. تش özün evده گوشده ده تش özü چون های هوی سالفسان. های هوی بزم دیار یار، های هو کن های هو کن های هو. وانجهی از خود منی آلودگی، رفت رو کن رفت رو کن رفت رو. اگر دیار بزم یارا وارد olmasın خودیتتن چخا بیلمزسن. انسان سه خودیتتن چخاسان. وانجهی از خود منی منیت خودخواهی حیوانیت آلودگی بلارون هم مسین شستشو کن شستشو کن شستشو. بی غسل لجنن الله خاطر بی دفع غسل دلدنن. ای دنیا سنن علمی یدم، ای نفس سنن علمی یدم، ای شهوه سنن علمی یدم، ای حرام سنن علمی یدم، ای معشوقه وجود استیام دیار و وارد دلم، چون این معشوقی در شهر وانگه دیدنش ممکن، هر آنچ از پای بنشیند به غایت بی بسر باشد. بیدنم معشوقه وارا با عالم ده هم میدیه بلر و معشوقی وارد دلم. معشوقی عالم چیم دی؟ قول الله سم مزرهم. الله پیغمبر امام زمان هرچیس و سیه وجودی اندازه ناختارسون، چون این معشوقی در شهر وانجه دیدنش ممکن، هر آنچه از پای بنشیند به غایت بی بسر باشد، به غایت بی هنر باشد. هنری برده ظهور جترجنن. گر دیار توحیده وارد اولا بلرسن، الله تابا بلرسن، برده هنری. وقتی که بی یار وار اونو گرمهیده ممکنده نه چون ایلشمشوی، نیه پوست خودیده قالمشوی. جره بوندن انسان ازون شستشو ورده. ای خدا ای خدا این نهر جان را از هوس رفت رو کن رفت رو کن رفت رو. ای الله منم بو جانمی هوستم بی جارو چکینم رفتگر اولجینم. ازون رفتگر اولسون جانوا الله دو رفتگر رجلر. ای خدایا نزه که رفته جرجلی کچنن اشخالین یوی، خدایا اولار بی دفعه بی جارو چکسن نبزینم. رفته رو کن رفته رو کن. درس آشورا بوده. اگر بو درس آموز آلان میشی مدسه جلیزه جلیزه مسیحتی نیسم بنا آلدون بوده. بی حاصل مجلسون حاصلی olmadı. Eğer bir cami iş orada Ebu Abdullah Hüseyin darısı kasvi mesiyat olsa hasıl götürebilmeyebdi. Böyle bir hasaretti. Hasıl götü ha. Bu hay huyundan bir hasıl götürcünen. Ey Huda in nehri can ra az heves. Rufturu kun, rufturu kun, rufturu. وانجه از دریای علم سوی جان جو به جو کن جو به جو کن جو به جو. دریای علم نه منم جانما طرف بی کانال هات بی جوی الله جنم بی آرخات جنم منم جانما. وقتی که انسان پاش اولد اردان آرخات سلیه. بو علمی دی که انسان حیات دی دیرلده انسانی. بو علمی دی که عالم انسانی ایلی انسانی. بشره تعالی بری، بشره رفعت بری، رفعناه و مکانن علی یا یزلده بشری. وانجه از دریای علمت سوی جان جو به جو کن جو به جو کن جو به جو.
جر نخواهی خود فراموشت شود. استیسن ازون یادونمان چخمیه. یاد او کن، یاد او کن، یاد او. الله یادونمان چخماسون. ولا تکونو چلزین نسو الله فانساهم انفسهم اولئک هم الفاسقون. او چستردن علمون چه الله یاددان چخارددلر. الله دولاری یاددان چخارددی. الله انسانی یاددان چخاردمانın نتیجسی بودی انسان از هویتین elden برر. فانساهم انفسهم özleri yadlarından çıxdı. Yani öz əməli, rastay, hüviyyət vücudisində olmadı. Bihasil oldular, xasir oldular. Ya Əba Abdillah, sənin qafıya gəlmişi bizə bir baxasan. Görək sən o Əsəm-i Kufinin şiirini oxudum. Əsəm-i Kufi şüərai Kufədəndi. Əba Abdillah Hüseynə dey, aşqana danışey. Dey, yabnən nəbiyyül Mustafa, yabnəl Əliyyül Murtaza, yabnəl Bətulül Fat, yabnəl Bətulül Zakiyə. Ey Peyğəmbər oğlu, Əli balası, ey Fatimən Zakiyənin, Fatimə-i Mütəhərənin oğlu, təpçi ki eyni, gözlərim sən üçün ağlı heç dayanmıq. Lalı əcli məsubə, gəlməmişəm burada mənə hacət verələr. Yox, yox, savab üçün gəlməmişəm, hacət üçün ağlamayam. Lakin nəmə eyni lə əclikə bakiyə, ey cəmal mütləq, sənə ağlamış, ağlamalı da ağlayam. Özün gözəlsən məni ağladıysan, öz üçün ağlayam. Özün ağlayan üçəliyim. Xiz şotur banki dəmid afıtav. Vəqt rəhil əst nəhin qavm xav. Tə nigəri əz həmə vaman digi. Qafil rəvd əz bəcaman خیز و منه بار در این ره گذر چین ره سیل است نجای قرار خیز شتربان که بشد قافله ما و تو ماندیم در این مرحله Bir zaman siz üstünüzdeydi, o qəd siz üstünüzdə, o sizdə, o qəd cavanlar şəhid oldular. O qədr aşıqlar bu yola getdilər. Rəfiqimiz var idi, şəhadətində, vəsiyyətində yazmışdı, hənuz da cənazəsi tapılmadı. Vəsiyyətində yazmışdı, Allah dostu deyəm, yanan məhzərində xakislər olam. Hətta mənim cənazəmə heç kəs zəhmətə düşməyə həml eləməyəm. Hənuz da gəlməyə cəsədi. Bu qanlara gələk hafız olasan, ha? Bulardılar həmasə sazan. Aşuranı tarixi bəşərdə dirildənlər. Əgər amma da Cünun Səymanı zamanda gələr. İmam-ı zamanı Əli Qubə gəldi. Amma dəc qoydular. Cidirsiz Kufiyə. İnşallah məddahanı məclis vardı istifadə eləyəcəksin. Mən də qərəzim budur ki, mən də izhar iradət eləyəm. Mən elə Roza xanı başarmıyam. Mən özümü qoşuyam. İzhar iradət eləyəm. İradəti bənuma ta saadəti bəbəri. Bu qapıda nə kiçiləsən. Bəli. Allahu əkbər. Allahu əkbər. Müslümi gəçkar nəqlliydi. Eylam elədilər. Xaricilərin başın Kufiyə gətirəylər. Bəli, əsli sərayi xariciləri gətirəylər. Soruşdu bir nəfərdən, kimdir xaric? Dedi, Hüseyn ibn Əli. Mən gəçkarlıq eləydim, qaxı. Ubeydullahınız yadda, xəlvətdə özümə bir sili vırdım, belə xiyal elədim, da gözüm kör oldu. Ondan çıxdım, tamaşaya çıxdım, tamaşaya, bəli. Bəli, gördüm bir də...
gördüm sərələr gəlir. Ondan gözüm düşdü o mübarək başlara. Allahu Ekber. Neyziyə vurublar Kufa. Mərkəz-i hökuməti Əmirül Möminin. Varid eləyirlər Kufiyə. Ondan Allahu Ekber deyib baxdım gözüm düşdü Əba Abdullah Hüseynin başına. Gördüm yel dəyi mahasının sağa çöre, sola Ondan deyib başı gətirdilər, dayandırdılar Zeynəbin kəcavəsinin qabağında. Otdandı Zeynəb. Başladı bu başla danışmağa. Ya şəqiqə Fuadi, ay ürəyimin parası Hüseyn. ما توهمت ان هذا كان مقدرا مكتوبا ürəyimin parası atam əmirül möminin tamam cərəyanı kərbəlanı mənə xəbər vermişdi biləydim şəhid olacaqsam biləydim əsir olacaqam amma bu riyacad bilməkdim Hüseyn sənin başı nəziyə vuralar bacın da tamaşa eləyər Buraca bilməydim rüqəyyəni sinəmdə sıxam O da başı və təmaşa eləyə Kəllim aya əxi Danışdır rüqəyyəni Qəmdən qəlbi zob oldu Dedi, dedi Bir dəm nəqli də var Başım vurdu məhmilə Bir də gördülər qan axır Ələ lənətullahi